Azərbaycan əsgəri silahlı qüvvələrimiz Azərbaycana 2 gün ərzində qazandırdığı uğur əslində 200 il gəldiyimiz bir məsafədə Azərbaycanın etmədiyidi. Nədən? Ermənistan öz əraziləri saydığı ərazilərə keçə bilmişik. Zəngəzura, Göytə mahalına qayıda bilmişik. Dəyərli izləyicilər, kanal 13 efirindən sizləri salamlayıram. Efirdə mən Şamil Emin sizinləyəm. Qonağım isə hərbi ekspert, ehtiyatda olan polkovnik leytinant İlxan Şaliyevdir. İlxan müəllim, xoş gördük sizi. Xoş gördük. İlxan müəllim, son günlər hər kəsin bildiyi kimi ölkəmiz, xalqımız çox ağır günlər yaşayır. Sentyabrın 15-nə Müdafiə Nazirliyinin açıqladığı son məlumata görə artıq Azərbaycan ordusu 71 şəhid verdiyini açıqlayıb. Sizcə Azərbaycan ordusu niyə bu qədər itki verdi? Bu ordumuzun taktiki əməliyyatı düzgün qurmamasından, yoxsa hansısa satqınlıqdan irəli gəlir? Niyə bu qədər şəhid verdik biz? Əslində biz, mən şəhidlərimizin bir tərəfli sayının çox olmasının qiymətləndirilməsinin tərəfdarı deyiləm və bunu aparılan əməliyyatlarla birbaşa bağlantısının qurmasının tərəfdarı deyiləm. Əslində, itkilər necə qiymətləndirilər? İtkilər qarşıdakı düşmənin itkilərinə nisbətən qiymətləndirilər. Hər bilimində belə bir xüsus var ki, əməliyyatları başlayan tərəf, xüsusən də irəliləyən tərəf hər zaman qarşı tərəfə nisbətən 3 dəfə artıq itki verməlidir. Amma biz bu əməliyyatların keçirdiyi müddətdə görürük ki, əksinə, hər bilimi burada alt üst olub nədən? Müdafiə olunan tərəf, Ermənistan tərəf bizdən 4 dəfə artıq itki verib. Əslində, bu nisbəti sahəyə yansıdanda, bu kateqoriyadan əməliyyatların gedişatına yaxınlaşanda biz görürük ki, sorğulanacaq tərəf verdiyimiz itkilərə görə Ermənistan tərəfidir və bizim cəmiyyət olaraq özümüzün itkilər üzərindən əməliyyatımızın nəticələrinə kölgə salmaq, duyğusal yanaşmağın tərəfdarı deyiləm. Əməliyyatlar ikisiz ötüşməz bu bir, amma itkilər 60 kilometr bir cəhfədə, 10 kilometrə qədər bir dərinlikdə, ən azından 3 birliyin apardığı əməliyyatlar, ondan da əlavə komando birliklərimizin bu arealda cəlb olunan sayının əməliyyatlarda iştirakı və xüsusən də coğrafiya. Coğrafiyanın nəyi əsas bu itkilərimizə təsir edən xüsuslardan biri, coğrafiya, bu yüksəkliklər ən azından 2000 metr dəniz səviyyəsindən yuxarı olan bir coğrafiya ərazidir və bölmələrimizin hərəkətləri, marşrutları, təminat yolları çox keçilməz bir ərazilərdən keçərək irəliləyirlər. Ona görə də düşünürəm, ikilər üzərinə əməliyyatları sorğulayacaq tərəf varsa erməni tərəfdir, qarşı tərəfdir. Niyə görə? Bizdə olan məlumatlara görə ən azından 300 nəfərə qədər indi onların əlində olmayan itkilər, xüsusən də itkilər iki yerə bölünür də, qaytarılan itkilər, bir də qaytarılmayan itkilər. İndi onlar qaytarıla bilən itkilərin hələ bizim nəzarətimizdə olan ərazilərdəkini itkin kimi verirlər. Haradasa bir 2-3 günə bizim də əlimizdə olan əsir götürənlər, onlarda itkin gedən məhv edilmiş erməniləri erməni tərəfə təhvil verəndə biz görəcəyik ki, bu sayı ermənilərdə 300 nəfər bərpa olunmayan itkilər, ən azından 500 nəfərə də qədər yaralı da, belə deyək, ümumi sayı kateqoriyasında tutulur. İndi bu nisbətdə götürəndə biz bu Ermənistan silahlı qüvvələri ilə çatışmada düşmənə verdiyimiz itkilər kontekstində qiymətləndirəndə əslində bizim, belə deyək, itkilərimiz əməliyyatının aparılmasına bu qədər kölgə salarmı? Əslində itkilər hər yerdə arzu olunmazdı. Bir nəfər belə şəhidimiz arzu olunmazdı, amma belə deyək, bu çapda, bu həcmdə, bu qısa zamanda aparılan əməliyyatları biz içəriyini qiymətləndirəndə mütləq vurğulamalıyıq ki, bunun üzərinə düşünəcək tərəf Ermənistandır. Şəhidlərimizi Allah rəhmət eləsin. Mən birinci Qarabağ müharibəsində də iştirak edən və kifayət qədər dostlarımı, tanışlarımı bu konfliktdən dolayı konfliktlərdə, müharibədə itirən adamlardan və müharibənin içərisindən kəfənini yırtıb çıxmış bir adam kimi bilirəm ki, çatışmalar, müharibələr, döyüşlər itkisiz olmaz. Strateji olaraq məqsədlərimizə getdiyimiz yolda bu əsaslandırılarmı? Əsaslandırılar. Nədən?
nəzarətimizə keçdiyimiz ərazi nə qədərdir? Ermənilərin özlərinin son gündə verdiyi məlumata görə 2 sutka ərzində 150 kvadrat kilometr ərazilər nəzarətimizə keçib. Bu ərazilər bizə nə gələcəkdə nə kimi xidmət edəcək? Təhlükəsizlik zolağı kimi gələcəkdə Ermənistan tərəfindən təhlükəsizliyimizi, ərazi bütövlüyümüzü təhdid edən bölmələrin sərhədimizdən 10-20 kilometrə qədər uzaqlaşması anlamına gəlir. Uzaqlaşmada nə baş verəcək? Ən azından əllərində olan artilleriya vasitələri ilə bölmələrimizi, mülki əhalimizi istəsələr belə atəş altına ala bilməyəcəklər. Təbii ki, əsgərimizin haqqını belə deyə də bu çəkdiyi döyüş əməliyyatlarında verdiyi efordun əslində biz haqqını verməliyik, kölgə salmamalıyıq. Əməliyyatlarda belə deyək, cəmiyyətimizin kiçik çərçivələrin axtarışında böyük çərçivəni unutmamalıyıq. Azərbaycan əsgəri silahlı qüvvələrimiz Azərbaycanı 2 gün ərzində qazandırdığı uğur əslində 200 il gəldiyimiz bir məsafədə Azərbaycanın etmədiyidir. Nədən? Ermənistan öz əraziləri saydığı ərazilərə keçə bilmişik. Zəngəzura, Göyçə mahalına qayıda bilmişik. Biz böyük rəsm bundan ibarətdir. Bu rəsmi də bu siyasi qərarı vermək, onu hərbi iradəyə çevirib, əraziyə yansıdıb bunu eləmək, mən sizə deyirəm, nə siyasi liderin gücü deyildi, nə hərbi iradənin gücü deyildi və biz bu itkilərimizi bunun fonunda qiymətləndirsək görəcək ki, Allah bütün şəhidlərimizə rəhmət eləsin, rəhmətə getmələrin arxasında bizə tarixdə miras buraxıb gedəcəkləri bir hadisə baş verib. Elxan məlim, sosial şəbəkədə bir foto yayılıb, həmin fotoda əskərlərin və zabitlərin düzənli şəraitdə döyüşə getdiyi görsənir. Bununla bağlı bir çox qeydlər var ki, Azərbaycan ordusu ümumi kütləvi şəkildə düzənli şəraitində döyüşə buraxılıb. Yəni, insanlar tələb edirlər ki, niyə bu vəziyyətdə döyüşə gedib deyə Müdafiə Nazirliyindən açıqlama tələb edirlər. Sizcə o foto ümumiyyətlə Azərbaycan ordusuna aiddirmi? Bu barədə bir məlumatınız varmı? Baxın, əslində biz həmişə deyirəm ki, biz cəbhədə birbaşa konflikt bölgəsində, əməliyyatlar bölgəsində düşmənimizi hər zaman yenəcəyik. Niyə görə? Silahlı qüvvələrimizin gücünü bildiyim üçün. Amma informasiya müharibəsində biz çox diqqətli olmalıyıq. Əslində onu servis edən, xüsusən də bizim sosial şəbəkələri ötürən erməni tərəfdir. Erməni tərəfdirsə demək ki, bunun burada marağı vardır bunun arxasında. Xüsusən də əgər siz mənə bu sualı verirsinizsə, deməli bu informasiya müharibəsində bunlar bu istəklərini təmin ediblər. Cəmiyyətin verdiyi sualı veririk. Biz amma siz düzgün olanı açıqlasanız daha gözəl olar. Təbii ki, baxın, əməliyyatlar gedən zaman əməliyyatların içəriyini heç bir hərbi ekspert belə açıb mətbuata bildirə bilməz. Nədən? Əməliyyatların planlanması, gedişatı və nəticəsi 4-0 məxvi qriflik dərəcəsi daşıyır. Ona görə orada baş verən əməliyyatların gedişatında çəkilə biləcək, servis edilə biləcək məlumatlar Azərbaycan Silahlı Qüvvələri tərəfindən, mənsubları tərəfindən servis ediləcək məlumat deyil. İkinci bir tərəfdən, əgər belə deyək də, bu nüanslar, düşündüyünüz nüanslar əməliyyatların içərisində mümkün ola bilərsə, baxın, 44 günlük müharibədə biz nə etdik? 44 günlük müharibədə xatırlayırsınızsa, Cənab Ali Başkomanda müsahibələrin birində nə dedi? Dedi, biz 44 günlük müharibəmizin hər gününü incələdik, müsbətlərini, mənfilərini dəyərləndirdik və yeni ordu quruculuğuna tətbiq etdik. Bu demək ki, əgər siz düşündüyünüz kimidirsə, əgər ora servis edən məlumatların bizim cəmiyyət doğruluğunu düşünürsə, demək ki, bunun üzərinə daxildə bir daxili araşdırma da başlanıla bilər. Onu Müdafiə Nazirliyi sistemində adətən bu necə baş verir, necə edilməlidir? Birinci, əgər bu işin üzərində həqiqətən əməliyyatlar belə planlaşdırılıbsa, bunun komandirlərinin səhlənkarlığı üzərindən olursa adətən Müdafiə Nazirliyi daxili araşdırma başlayır. Bilirsiniz də orada hüquq işləri üzrə bölmələr var. Ondan sonra bu əməliyyatlar bitəndən sonraki mərhələdə gedişən səhlənkarlıq varsa, əməliyyatlar düzgün icra olunmayıbdır, günahkarlar varsa, hərbi prokurorluq bunun üzərində ciddi araşdırma aparır və bunun üzərində səhlənkarlığı olan, səhvlik buraxan komandirlər, komandanlar
cinayət məsuliyyətinə cəlb olurlar. Necə ki 44 günlük müharibəmizdə bunun praktikası var idi və neçə adam vəzifələrindən uzaqlaşdırıldı. Amma bunun içəriyi nədən, hansı səbəbdən, nə ictimaiyyətə açıqlanmamalıdır, nə heç bir hərbi ekspert bunu özündə belə deyək, əlində olmadığı faktlardan doğruluğunu sübut edə bilməz. Mən düşünürəm ki, bütün əməliyyatlarda, istər bizim keçirdiyimiz əməliyyatlarda, istər düşmənin keçirdiyi əməliyyatlarında, içərisində əməliyyatlar planlandığı kimi getməyə bilər. Hər birində belədir. Planlanar bir cürə, ərazidə icra olunar bir başqa cürə. Amma fakt bugünkü gündə Azərbaycan Silahlı Qüvvələrinin apardığı döyüş arealını, əməliyyatlar bölgəsini bildiyim üçün bilirəm ki, Azərbaycan ordusu maksimum nə edə bilərdisə uğurlu əməliyyatlar bugün onu həyata keçirirlər. Çünki bizim 44 günlük müharibədən sonra bir döyüş təcrübəmiz var, biz indi onu sahəyə yansıdırıq. Ona görə baxın, 2 gün müddətində ən azından silahlı qüvvələrimizin gedib çatdığı ərazinin dərinliyinə baxsaq, genişliyinə baxsaq, bunu belə deyək, Cənubi Qafqazda mövcud olan ölkələrin ordularından hansısa biri az bir zamanda bunu elə bilərdi, bu çox şübhəli məqamdır. Mən yəni buna belə yanaşıram. İlxan mənim, sosial şəbəkədə açıqlanan digər məlumatlara görə isə şəhid sayı daha çoxdur. Hətta bir nəfər qeyd edib ki, Gəncədə hospitalda 100-dən çox şəhid cənazəsi var. Ancaq rəsmi olaraq məlum olduğu kimi 71 şəhid açıqlanıb. Sizcə şəhidlərin sayının artması ehtimalı varmı? Bilirsiniz, mən indi Müdafiə Nazirliyinin mətbuat xidmətinin ictimaiyyətlə işini biraz bu mətbuat üzərindən bildiyi üçün bilirəm ki, bizim Müdafiə Nazirliyi əməliyyatlar zamanı mövcud olan itkilərimizi gizlətməkdə maraqlı deyil. Adətən müharibənin içərisində hər bir şey gizlədilə bilər bir şəhidlərdən başqa. Nədən? Çünki şəhid ailəsinə gətirib qapısına, valideyninə təslim edəcək bir müharibə iştirakçısı olduğu üçün onu gizlətmək mümkün deyil. Say olaraq isə, bilirsiniz, əməliyyatlar davam edirsə, aktiv əməliyyatlar, belə deyək, atəşkəs yoxdursa, iki tərəf atəşkəsin sonlanması haqqında bəyanat vermirsə və nəticə itibarilə tərəflər siyasi iradə olaraq hərbiçilərə atəşkəs həyata keçirilsin demirsə, ikilərin mümkünlüyü hər iki tərəfdən hər zaman mümkündür. Çatışmada zaten hədəf birinci kim olur? Atılan atəşlər hər zaman canlı qüvvəyə yönəlmiş olur. Ona görə də əslində ikilərimizin artıq olacağı, az olacağı keçiriləcək əməliyyatların həcminə bağlıdır. Əgər əməliyyatlar erkən tamamlanacaqsa, təbii ki, əməliyyatlar tez başa çatacaqsa, təbii ki, avtomatik olaraq bunun azaldılması mərhələsinə keçəcək hər iki tərəf. Yox, əgər bu davam olunacaqsa, təbii ki, biz bundan sonraki mərhələdə onu da gözləməliyik. Təbii ki, təmənnamız və təvəqqəmiz nədir? Əməliyyatların sonlanması zamanını Ermənistan verməlidir. Nədən? Qarşı tərəfə bu əməliyyatlar nəticəsində qarşı tərəfdən gözləntilərimiz var. Sülh sazişinə getmək yönündə mesajlar verməlidirlər. Əməliyyatların sonlanmasına yönəlik mesajlar verməlidirlər. Ona görə əməliyyatların davam etməsi ehtimalı da var. Əməliyyatların gedişatı içərisində hər iki tərəfin mümkün ola biləcək ikilər ehtimalı da var. Biz bunu indi duyğusal davranıb bu olmayacaq, say artmayacaq desək, biraz professional yanaşma olmaz. Əməliyyat çatışma dursa bu duracaq, əməliyyat çatışma döyüşlər davam etsə bu davam edəcək. Dediniz ki, Zəngəzur, Göyçə ərazilərindən öz dədə-baba torpaqlarımızı azad etmişik. Bu ərazilər hazırda Ermənistanın hüquqi olaraq beynəlxalq baxımından ərazi sayılır. Bilirsiniz, indi biz beynəlxalq hüquqa bağlasaq ərazilərin kimə aid olmasını öncə sərhəddən başlamalıyıq. Ermənistanla sərhəd var mı? Təbii Ermənistanla sərhəd ratifikasiya olunub mu? Demarkasiya, delimitasiya bitib mi? Sərhəd yoxdursa demək ki, Azərbaycan əsgərinin ayağı hardadırsa, sərhədimiz oradadır. Biz belə bilməliyik. Əgər həqiqətən sərhəddən başlamalıydırsa, 30 il müddətində Ermənistan işğalçı qüvvələri gəlib hara çıxmışdılar? Ağdama, Füzuliyə, Goranboy həddinə çıxanda beynəlxalq aləmdə Azərbaycanın ərazilərinə müdaxilə deyə Ermənistan etmişdi. Bunun üzərinə bir mübahisələr açırdılar mı?
Dolayısıyla bu tartışılmayacak neden Ermənistanın ərazilərinə müdaxilə olub deyərkən biz öncə deməliyik ki Ermənistan masaya otursun, sərhədləri hardadır bəlli etsin, ondan sonra əskərimizin harda olmasına dair bizi sorğulasın. Bu bir mənalı olaraq belədir. İkinci ki qaldı Qarabağda olan Rusiya sülh məramlarının nəzarəti altına da olan bölgə üzrə bir öhdəliyimiz var. Öhdəliyimiz harda müəyyən olunub? Üç tərəfli bəyanatda isə Rusiya sülh məramlarının bölgədə qalma müddəti göstərilibmi? Göstərilib. 5 il bu ərazidə Rusiya sülh məramlarının nəzarətində olacaq bölgədə atdığımız imzaya hörmətən erməni əsilli əhalinin yaşamasını biz onlara rəva biləcəyik. Rusiya sülh məramlarının bu müddət ərzində nəzarətdə olmasına rəva bilmişik. Qeyri-qanuni birləşmələr oradan çıxarılmalıdır. İstəyir Rusiya sülh məramları orada olsun, ondan sonraki mərhələdə olmasın, bu bizim qırmızı xəttimizdir. Ondan sonraki mərhələdə bu ərazilərin Azərbaycanın yurisdiksiyasına keçməsi, yəni vətəndaşların vətəndaşlığımıza keçməsi, Azərbaycanın siyasi iradəsinin bərqərar olmasını zamanla da orada həyata keçirəcək. Elxan müəllim, bu qeyd olunan Zəngəzur və Göyçə ərazisində hansı ki Azərbaycan ordusu geri qaytarıb, bu əraziləri əlimizdə saxlaya biləcəyikmi? Yəni buna Rusiya və yaxud ümumiyyətlə KTMT qüvvələri müdaxilə edə bilərmi? Baxın, KTMT-yə zaten Ermənistan tərəfi bizim bu konflikt üzərindən müraciət etdi və müsbət cavab almadı. Müsbət cavab almadı bilirsiniz nə səbəbdən? Onların üzv olduğu kollektiv müqavilə təşkilatının üzvləri dedi ki, sərhədi bəlli eləyin. Azərbaycan Ermənistana sərhədi bəlli etməsi üzrə mesajını nə vaxt vermişdi? 44 günlük müharibədən sonra üç tərəfli bəyanat imzalananda. 2 il müddətindən keçdiyi müddətdə nə etdilər? Sərhəd komissiyası yaratdılar və 2 görüşdən sonra bunun üzərinə müsbət bəyanatlar da verməmədilər. İndi Azərbaycanın indiki silahlı qüvvələrimizin Zəngəzurda Göyçəcik almaz qalacaqlarmı? Tam da haqqı hüququmuzdur. Nə mənada orada qalmağımız? Təbii ki, hüququmuzdur. Təhlükəsizlik zolağı deyilən bir buffer zona anlayışı hər yerdə var. Hər yerdə bunu dövlətlər necə əsaslandırır? Ərazi bütövlüyümüzü təmin etmək üçün Ermənistan tərəfdən mövcud olaraq təhdid və təhlükələri onların ərazisində qarşılayacaq. Siyasətən biz bunu belə də əsaslandıracaq və gələcəkdə təbii ki, bunun qarşılığında Ermənistandan istədiyimiz ən mühüm məqam Zəngəzur koridorunun açılmasıdır. Açılacaqsa açılacaq, açılmayacaqsa da açacaq məsələsi kimi yanaşırıq biz buna. Bu bizim qırmızı xətlərimizdir. Ermənistana təklifimiz bu. İndiki əməliyyatlar üzərindən mesajımız ondan ibarətdir. Birinci, sərhədlərin tanınması üzərinə biraz erkən qərar versinlər. Qeyri-qanuni birləşmələrin çıxarılmasına biraz erkən qərar versinlər, Zəngəzur koridorunun açılmasına yönəlib müsbət mesajlar versinlər. Ondan sonraki mərhələdə sülh sazişi imzalansın və bir dəfəli eskalasiya bitmiş olsun. Hazırda nisbi sakitlikdir. Sizin bir məlumatınız var mı? Yenə çox qanlı döyüşlər gözlənilir mi bu şəkildə? Baxın, hər zaman biz lokal əməliyyatlar başlayanda, xüsusən də ilkin mərhələdə qisas əməliyyatında biz nə deyirdik? Ermənistan tərəfindən bütün platformalarda deyirdik, baxın, əskəriniz atəş açırsa, atəşkəsi pozursunuzsa günün birində bu ərazilər Azərbaycan əskərinin ayağı altında olacaq. Xəbərdar edirdikmi? Edirdik. Təbii. Qisas əməliyyatında nə baş verdi? Bir günlük əməliyyatda 300 kvadrat kilometr ərazi nəzarətimizə keçdi. Gəlib indi Kəlbəcərdə, Laçında, Daşkəsəndə bölmələrimizə təxribat görəndə birinci eşelon mövqelərimizə 150 kvadrat kilometr 2 günün ərzində nəzarətimizə keçib. Əməliyyatların dayandırılması vaxtını Ermənistan verməlidir, Azərbaycan yox. Ermənistan əməliyyatların dayandırılması vaxtını necə verə bilər? Ermənistan deyə bilər ki, anladıq, bundan sonraki mərhələdə biz sülh sazişi imzalamağa hazırıq və bir daha sizin əskəriniz olan tərəfə, mövqələriniz olan tərəfə atəş açmayacağımızın güvəncəsini verməlidir. Onunla da hər şey həmən dəqiqə, həmən ərazilərdə, həmin mövqələrdə bitə bilər. Ona görə əməliyyat davam edə bilər. Gözləntilərimiz Ermənistandandır, siyasətən, hərbi iradə olaraq. Nə qədər bizim silahlı qüvvələrimizə qarşı təxribatlar törətməyə niyyətlidirlər, masaya yatırmalılar. Bütün bu konflikt sonlanmalıdır masada. Masaya oturmaq kimdən keçər?
qarşı tərəfdən keçər. Ona görə nə qədər hazırdırlarsa buna, bir o qədər də əməliyyatlar o zaman sonlanacaq. Elxan müəllim, Azərbaycan ordusunun bu günlərdə ümumiyyətlə yaxın aylar üçün Xankəndinə girmək ehtimalı varmı? Elə bir gözləntiniz varmı? Bax, Azərbaycan 44 günlük müharibə başlanandan bu günə qədər bütün addıqları addımın arxasında beynəlxalq sənədləri, ratifisə olunmuş sənədlərə hörmətən, xüsusən də üç tərəfli bəyanata atılmış imzasına hörmətən davranıb. Nədən davranıb? Üç tərəfli bəyanatda nə göstərilib? Üç tərəfli bəyanatda göstərilib ki, hələlik Rusiya sülh məramları nəzarətə götürdüyü bölgələrdə 5 ilə qədər müddətdə bu davamiyyətləri davam etsin və ondan sonraki mərhələdə burada yaşayan əhalinin Azərbaycanın belə deyək, yurisdiksiyasına keçmək statusunun belə deyək, müəyyən olunması, vətəndaşlıqlarının statusunun müəyyən olunması yönündə növbəti mərhələdə həll olunacaq. Biz Qarabağa, Xocalıya, Xankəndinə, Xocalıya, Ağdərə bölgəsinin üzərinə danışdığımız məsələləri zamanla, o dediyimiz 5 il müddətdən bitəndən sonra masaya yatırdıracaq. Çox sağ olun, İlkan müəllim, təşəkkür edirəm. Siz sağ olun.